Asala Ermeni terror gruplaşması Ermənistan hükümetine müharibə elan edib. Turkustan az məlumat verir ki, bununla bağlı görüntülər yerli mətbuatda yer alıb. Mənbə yazır ki, qrupun üzvləri Ermənistan iqtidarına qarşı terror aktları hazırladıqlarını gizlətməyiblər. Paşinyan öz rəqiblərinə qarşı amansızdır. Qərbi arxasına alan demokrat amansız və ədalətsiz şəkildə savaşır, mövqeyini qoruyur və Rusiyanı qıcıqlandırmaqda davam edir. Rus ayısının səbrini ölçməyə fürsət tapan Nikol Zelenskiyə bənzəyir, fransızlarla mazaqlaşır, İranla yatağını bölüşür, diasporadan mədəd ummağa çalışır, Vaşinqtonu və Londonu isə sınamaq istəyir. Onun sülh müqaviləsi haqqında düşüncələri səmimi görünmür. Heç diplomatik mesajları da düzgün ötürə bilmir. Onun nə düşündüyünü bir özü bilir, bir də Soros. Əlbəttə, bizə sərf edən odur ki, o revanşistlərə qarşı duruş gətirə bilsin, səbəb isə regionda sabitliyi poza biləcək qüvvələrin, konkret olaraq 30 il rusların prezervativ kimi işlətdiyi Koçaryan və Sarkisyan kimlərin öhdəsindən yalnız Paşinyan gələ bilər. Ancaq dediyimiz ki, fransızlara olan eşqindən dombalan erməni siyasətçinin ayağı çox sürüşkən görünür. Elə ona görə də bütün region ölkələri Ermənistanı böyük pullar qazana və iqtisadiyyatlarını qura biləcəkləri yeni nəqliyyat dəhlizi olmadan tərk etmək qərarına gəlib. Paşinyanı düşündürən əsas məsələ ruslardır. O, qərbin təşviqi ilə gümrüdəki Rusiya bazasından hər vasitə ilə xilas olmaq və onun yerinə Fransa bazası qoymaq istəyir. Ancaq Putin bütün kanallarla Nikola bildirib ki, bu plan baş tutmayacaq.